müdafiənin mərkəzində mən onları görürəm. Hələlik hücumu izləyək. Dino Lindlovun zərbəsi və 2-0. Dino Lindlovu, onun solo ifası. Dino Lindlovu ikinci topu Sumqayıtın qapısından keçirir. Dino'nun dördüncü topudur bu əziz tamaşaçılar. Mövsümdə vurduğu dördüncü gol. Həqiqətən də gözəl zərbə alındı. Ansa Gollinin də gol sevinci də. İzləməyə dəyərdi. İki futbolçunun əhatəsindən. Üçüncü futbolçu da gəlirdi ona mani olmağa çalışan Bəxtər Həsənzadə. Ona rəğmən topu sol ayağına çəkib düz doqquzluğa dəqiq zərbə.